Salam, mən Müşfiq Nemətov, Xaçmaz Uşaq Musiqi Məktəbinin tarix müəllimi. Bildiyiniz kimi, koronavirusla mübarizə üçün sosial izolyasiya tədbirləri çərçivəsində biz müəllimlər də evdə, yəni onlayn dərs keçmək məcburiyyətindəyik. Bugün mən ikinci sinif şagirdim Sadiq İbrahimovla ixtisas dərsi çərçivəsində Səid Rüstəmovun tarix məktəbi dərsliyindən 75 nömrəli etüdü keçməyə çalışacaq. Əvvəlcədən məlumat verim ki, etüdlər hansı alət üçün yazılmasından asılı olmayaraq şagirdin, ifaçının texniki imkanlarının inkişafına xidmət edir və müəllim də etüdü tədris edərkən şagirdin ifa zamanı bəzi xüsusiyyətlərinə diqqət eləməlidir. Belə ki, xüsusilə tar alətində sol əl və sağ əl bir-birinə uzlaşmalıdır və şagird etüd ifa edərkən onun yarana biləcək əzələ gərginliyinin aradan qaldırılması üçün müəllim əvvəlcədən müxtəlif metodlardan istifadə eləməlidir və şagirdin əzələ yarana biləcək, yenə deyirəm, əzələ gərginliyinin aradan qaldırılmasını təmin etməlidir. Əks təqdirdə gələcəkdə texniki əsərlərmi, texniki etüdmi, sürətli ifa zamanı şagird üçün müəyyən əngəllər yarana bilər. Sadiq, eşidirsən məni? Deməli, biz 75 nömrəli etüdü başlayırıq. Nəzərə almalısan ki, heç bir işarəmiz yoxdur və 4-2 ölçüdədir. Eyni zamanda Allegro ölçüsündədir. Bunlara diqqət elə. Buyur, birinci və ikinci xanələri ifa ilə baxaq, nəticə necədir? Kifayətdir. Kifayətdir. Deməli, Sadiq, ifa eləyərkən biləyi simə, yəni mizrabı simə vurmaq yox, çırpmaq lazımdır. Müəyyən qədər biləyi boş saxlamalısan ki, səslər də normal alınsın. Buyur, bir daha təkrar ifa elə. Dediyim kimi, müəyyən məqamlar var ki, onlara diqqət eləmirsən, mizrabı mütləq şəkildə simə çırpmaq lazımdır. Vurmaq yox, yəni çırpmaq lazımdır. Aydın oldu. Davam eləyək. Qaldığımız yerdən davam eləyək. Buyur. Bir daha, bir daha, bir də başdan barmaqları düzgün qoyursan, yəni pərdənin tam ortasına qoymaq lazımdır. Bəzi yerlərdə görürsən, düzgün qoymursan, səslənmədə xaricli əmələ gəlir. Buyur, bir daha barmaqları pərdənin tam ortasına qoyaraq, qulaq as, barmaqları pərdənin tam ortasına qoyaraq və mizrabı simə çırparaq çalmalısan. Yəni vuraraq yox, çırparaq, boş şəkildə, biləyi boş saxlamaq lazımdır. Buyur. Kifayətdir, kifayətdir. Biləyində gərginlik var, Sadiq. Hiss edirəm bunu ifa zamanı. Mütləq şəkildə biləyi boş saxlamaq lazımdır. Aydın oldu və bu minvalında bunu təkrarlayırsan.